Azərbaycan təəssüf edir ki, Avropa Şurasının İnsan Hüquqları üzrə Komissarının hesabatında Ermənistanın törətdiyi Xocalı soyqırımından sağ çıxan şəxslə və o cümlədən müasir Ermənistanda öz yurd yuvalarına qovulmuş Qərbi Azərbaycan icmasının üzvləri ilə keçirdiyi görüşlər əksini tapbıb. Bu fikirlər Xarici İşlər Nazirliyinin Avropa Şurasının İnsan Hüquqları üzrə Komissarının Ermənistan və Azərbaycana səfəri ilə bağlı hesabatına şərhində yer alıb. Qeyd olunub ki, bu komissarın səfərinin dəqiq təsvirini Haberdar Sabatın əhatə etmək məqsədi daşıdığı insan hüquqları, o cümlədən geri qayıtmaq hüququ məsələlərdə daha əhatəli yanaşmanı təmin edərdi. Bu uzun südə münaqişə nəticəsində ölkə daxilində və ya sərhəd aşmasından aslı olmayaraq köçkün düşmüş bütün şəxslərin öz evlərinə və ya daimi yaşayış yerlərinə qayıtmaq hüququ olduğu barədə fikirlərin komissarın müşahidələrində qeyd edildiyi nəzərə alınaraq sütsü əhəmiyyət kəsb edir.